Türkiyəli müğənni Selcan Asiyalı süd vəzi xərçənginə tutulub. RTV Baku WS istinadən xəbər verir ki, o kimyoterapiya qəbul etdiyi üçün saçlarını kəsdirmək məcburiyyətində qalıb. Selcanın saçlarını öz qardaşı kəsib. Bu barədə ifaçı sosial şəbəkədə paylaşdığı videoda bildirib. Selcan pərəstişallarının da dəstəyi ilə bu xəstəliyə qalib gələcəyini vurğulayıb. Bu gün qardaşımın köməyi ilə saçlarımı kəsdim. Tökülməsini gözləyə bilmədim. Evin hər hansı bir yerində yaxud da yatağımda topa-topa saç görməyi qəbul edə bilməyəcəyimi düşündüm. Mən güclü olacağımı zənn edirdim, amma doğrudur, buna cəsarət edə bilmədim. Sonra saçlarımı belə kəsdik. Sizin də dəstəyinizlə bu ağır müddəti keçirmək mənim üçün daha asan olacaq.